Hamıya salam. Bugün sizlere FortiGate Firewall'un konfigürasiyasını göstereceğim. Konfigürasiyamızda neler olacak? İki adet olan yaratacağız. Bu olanları hem FortiGate üzerinde hem de Switch üzerinde yaratacağız. Switch Cisco'dur. Cisco markasına aittir. Hal-hazırda burada heç bir konfigürasiya yoxdur. Topologiya ise gördüğünüz kimdir. Bir user VLAN'da bizim cihazımız olacak. Bir server VLAN'da. Həmin cihazlar Switch'e qoşulacaq. Switch'de həmin cihazları öz VLAN'larına əlavə edəcəyik. Misal üçün, bu PC'ni user VLAN'ına, bunu server VLAN'ına əlavə edəcəyik. Sonra isə Switch ile FortiGate arasında gördüğünüz kimi əlaqə yaradacağıq. Həmçinin FortiGate ile internet xətti arasında da, service provider'dan gələn xətti arasında da əlaqəni sizə göstərəcəm. Deməli, ilk öncə siz FortiGate Firewall'unu kutudan çıxararkən All Management port olur. Şəkildə göründüyü kimi olur. Misal üçün, bu FortiGate 100F markasıdır, cihazdır. Burada gördüğünüz kimi konsol kabeli var. Konsol kabeli nə üçündür? Cihazlara qoşulub terminalla komanda vermək üçün. Komandayla komanda vermək üçün. Konsol kabeli sizə göstereyim. Belə bir kabel olur. Bir tərəfinə gördüğünüz kimi RJ45 oxşuyur, ama bu şəbəkə kabeli deyil de. Bu tərəf cihaza takılır, bu tərəf isə bizim kompüterimizə. Cisco switchlərində sizin konsol kabeli var. Gördüğünüz kimi bu Firewall'da konsol kabeli var. Burada gördüğünüz kimi, ama biz burada management port da var. Daha rahat variant management port ile istifadə etməkdir. Çünki management port ile istifadə edərkən web interfeysinə daxil ola bilərsiniz. Konsolla qoşularsan isə yalnızca terminalda komandlar yaza bilərsiniz. Web interfeysə erişiminiz olmayacaq. İlk öncə tutalım ki, öz kompüterinizi buradakı management porta RJ45 passkod vasitəsilə qoşdunuz. Sonrasında gəlirsiniz kompüterinizə, IP-ni yazıb açırsınız. Mən 192.168.1.1 yazdım. Çünki mən burada indi hal-hazırda bu labdır və burada FortiGate-də management portu yoxdur. Ona görə də bu IP-ni özüm vermişəm. Yəni normalda başqa IP olur şeydə. Management portunda hansısa bir IP olur, onu Google yazıb öyrənə bilərsiniz. Adətən 1.99 falan belə bir şey olur. Onu həm Google-dan öyrənə bilərsiniz, həm də Firewall-un üzərində olan kitabçıqlar vasitəsilə baxıb görə bilərsiniz. İlkin konfiqurasiya üçün cihazımıza qoşulaq. İnternetdə problem olduğuna görə videonu pauz eləməli oldum. Qaldığımız yerdən davam edək. Login parol yazılı firewall-a daxil oluruq. Normalda default olaraq FortiGate cihazlarda login admin olur, password isə olmur. Network bölməsinə interface bölməsinə daxil oluruq. Burada hal-hazırda mən bunu port 1-ə taxmışam. Bu ilkin konfiqurasiya üçün elədim. Tutalım ki, əlaqəni etməməsi üçün port 2-ni konfiqurasiya edəcəm. Sonra FortiGate-in port 2-sinə Switch-dən FortiGate cihazının ikinci portuna link atacağım. Port 2-yə daxil oluruq. Burada elə bir etməli bir şey yoxdur. Sadəcə alias yerinə
Lən yaza bilərik ki, yəni bu bizim lən interfeysimiz olacaq. Ki, daha sonra konfigurasiya edəndə bizə rahat olsun. Daha sonra create new deyirik. İnterfeys seçirik. Seçdiyimiz interfeys də artıq bunun tipini buradan plan kimi təyin edirik. Yəni biz artıq başlayırıq planlarımızı yaratmağa. Gördüyünüz kimi bizdə burada notlarda qeyd eləmişəm. İki dənə planımız olacaq. İki dənə planımız olacaq. Plan 10 və plan 60. İlk öncə plan 10-u yaradaq. Adını yazırıq bura. Adı nə olacaqsa. Server. Aliyası boş qoysaq da olar burada. İnterfeys yazırıq. İnterfeys ilan 2-ni seçirik. Çünki bu plan ikinci interfeysdə olacaq. ID yazırıq. ID-ni burada istədiyimiz ID-ni seçə bilərik. Sadəcə həmin ID həm Swift-də, həm də FortiGate-də eyni olmalıdır. Burada qeyd etmişəm mən ID-ni. VLAN 10 olsun server ID-si. Qeyd etdik. Role LAN kimi seçirik. Çünki bu bizim LAN interfeysimizdir. İndi IP-sini veririk. IP-si əlbəttə ki server subnetində olacaq. Server subnetimiz gördüyünüz kimi 10.0-dır. Adətən default gateway-lər subnetdə ya birinci ya da ən axırıncı IP olur. Birinci IP-ni verə bilərik. 10.0.1 IP-sini verək. Subnet mask isə 3 sənə 255 olacaq. Başqa nə edə bilərik burada? Başqa DHCP serveri yarada bilərik, amma ehtiyac yoxdur. Çünki server planında DHCP serverin adətən olmur. Administrative access-də isə STP-si biz buradan bu quşları qoysaq, bu deməkdir ki, bu interfeysin IP-sində ping atarkən ping gedəcək və yaxud da web interfeysi vasitəsilə buna qoşula bilərik. Əgər bunlar olmasa, tutalım ki, 10.0.1 IP-sində ping atarkən ping getməyəcək və yaxud da IP-sini browser vasitəsilə daxil olmaq istəyərkən web interfeysinə daxil ola bilməyəcək. Ona görə bunları buradan açıq saxlayıram. SSH edəmsini. OK dedim. Daha sonra isə ikinci interfeysi yaradıram. Təbii ki, bu da user vlan-dır. Bunun ID-si 60-dır, subnet-i isə 10.0.60.0. User type vlan, bu önəmlidir. Type burada vlan olmalı demişə. Interface port 2-ni seçirik, çünki port 2-ni daxilində olacaq bu vlan. Vlan ID isə olsun 60, olacaq 60. IP IP olacaq 10.0.61. Subnet mask isə 255 olacaq. Burada biz DHCP serveri açmaq istəyirik. Nəyə görə? Çünki user subnet olduğundan istəyirik ki, userlər avtomatik olaraq IP alsınlar. Bunun üçün DHCP serveri aktiv hala gətiririk və adres range-i burada da qeyd etdiyimiz kimi 10.0.60.50-dən 10.0.60.240-a qədər seçirik. Bu nə deməkdir? Yəni 10.0.60.50-dən başlayıb 10.0.60.240-a qədər IP-ləri DHCP klientlərə paylasın. Burada digər önəmli bir şey isə bu vacibdir, list time-dır. List time nədir?
İstəyəm o mənləcər üçün, yəni əgər bu firewall hər hansısa bir klientə IP verirsə, onu müəyyən bir müddətlik verir. Məsəl üçün, bir günlük verir, iki günlük verir, üç günlük, bir həftəlik, istədiyimiz müddətdə qoya bilərik bunu. Bu nəyə yarayır? Tam ki, bir günlük seçilirsə, bir gündən sonra həmin client, yəni cihaz yenidən FortiGate-dən IP almalıdır. Tutalım ki, biz bu dəqiqə bu 600-4800 saniyədir. Bu saniyəni günə çevirəndə bu eləyir bir həftə. Onu da Google'dan baxa bilərsiniz, misal üçün 600-4800 second to days 7 gün. Ha, 7 gün. Bunu biz nəyə görə bir gün eləməliyik? Ona görə ki, tutalım ki, hər hansısa bir şantiyədir. Burada FortiGate firewall konfigurasiya eləmişik və istifadəçisi çoxdur. Hər istifadəçi gəlib bir dəfə Wi-Fi-ya qoşulanda bu IP-ni alır. Əgər bu bir həftədirsə, həmin insan bu bir həftə ərzində şəbəkəyə bir də qoşulmasa belə, cihaz bir həftə ərzində həmin IP-ni başqa bir cihaza vermir. Çünki bir həftə ərzində həmin cihazın adına qeydiyyatda olurdu o həmin IP-ni belə deyək. Ona görə də biz bunu bir gün təyin edirik ki, bu hovuz dolmasın. Yeni qoşulan cihazlara IP yetərli qədər IP olsun. Bir günü saniyələrə çevirib bura yazırıq. Kopyalamaq olmur. 86400. OK dedik. Biz burada ilkin mərhələdə planlarımızı yaratdıq. Port 2-də. İndi nə etməliyik? Bu planlar arasında əlaqəni təmin etmək üçün, misal üçün user planının, server planının əlaqəsini təmin etmək üçün biz burada polislər yazmalıyıq. Polislər isə menüdən, policy objectdən Firewall policy-nə daxil olub qeyd edə bilərik. Create new deyirəm, yəni yeni bir policy eləmək üçün adını təyin edirəm. Adı olsun user to server. Yəni userdən serverə əlaqəni təmin eləmək üçün. Əgər biz bunu yazmasaq, bu user subneti ilə server subneti bir-birini görmür. Incoming interface nə olsun? Incoming interface olsun user, çünki user-dən gələn paketləri biz serverə getməsi üçün icazə verməliyik. Outgoing olsun server. Bu bizim bayaq yaratdığımız planlardır yəni. Source olsun user adres. Bu obyektlər özü avtomatik yaranır. Burada biz interfeys yaradıb ona subnet IP verəndə avtomatik olaraq bu server adres, user adres yaranır. Destination olacaq. Server adres. Schedule, yəni always olsun. Bu həmişə keçərli olsun bu policy. Action accept. Yəni burada deny desə bu trafik qadağan olacaq. Nətisə olmasın, çünki bu daxildə olan bir şeydir. Burada nətə ehtiyac yoxdur. OK dedim. Servis də seçməliyəm. Servis də sadəcə all seçə bilərəm. Ya da buradan hər hansısa servislər istəyirəmsə, onları buradan seçə bilərəm. User ilə server arasındakı əlaqəni təmin elədik. İndi isə yeni bir policy rule yaradaq. Server ilə user arasında əlaqəni təmin edək.
Nəti yenə bağlayırıq. Okey, polislərimizi yazdıq. Bulanlar arasındakı əlaqəni təmin elədik. Yeniden interfeyslerimize daxil oluruq. Burada biz LAN içini port içini biz konfigurasiya etmişik deyə switch-in switch-i FortiGate-imiz port içinə əlaqələndirməliyik. Bu labda portların yerini dəyişmək üçün cihazları söndürmək lazımdır. Ona görə söndürürəm bunları. Cihazlar açılana qədər daha sonra nə edəcəyi onu deyim. Növbəti hissədə biz Siris'də olan konfigurasiyanı Siris'də olan konfigurasiyanı edəcək. Siris'də nə konfigurasiyalar olacaq? Deməli, bura bir qeyd edim. Olan 10 yaradılması. Olan 60 yaradılması. Bunlar server və user olanlardır. Portların olanlara daxil edilməsi. Yəni, switch-in 2Gbit 0.1 interfeysində server qoşulubsa, biz həmin portu server olanına daxil etməliyik. Həmçinin 0.0 interfeysində user qoşulubsa, həmin portu user olanına daxil etməliyik. Bu nəzərdə tuturam burada yazdığım şeydən. Trunk portunun konfigurasiya edilməsi bu nədir? Burada bizim trunk portumuz 2Gbit 0.1 olacaq. Bu nəyə görə trunk olacaq? Ümumiyyətlə, Cisco'da trunk port nəyə deyirlər? Baxın, Swiss-lə əlaqəsi əlaqədə tutalım ki, bu kompüter VLAN 2-dədir, bu kompüter VLAN 3-dədir və iki Swiss arasında əlaqə yaratmaq istəyirik. Hər iki Swiss-də həm VLAN 2-yə də portlar var, həm VLAN 3-də. İndi biz buradakı VLAN 2-də olan kompüter, buradakı VLAN 2-də olan kompüter əlaqə yaratmaq üçün bu Swiss-dən digərinə keçməlidir. Həmçinin buradakı VLAN 3-də olan kompüterlə digər VLAN 3-də olan kompüter bir-birilə əlaqə yaratması üçün bu da bir Swiss-dən digərinə keçməlidir. Ona görə də bu aradakı port trunk port kimi konfigurasiya olmalıdır ki, bu portdan sadəcə bir VLAN yox, bir neçə VLAN keçə bilsin. Yəni, həm VLAN 2, həm VLAN 3. Cisco-da trunk port buna deyilir ki, həmin portlardan icazə verdiyimiz qədər VLAN-lar ötürülə bilir, yalnız bir VLAN yox. Belə, indi isə biz switch-imizdə konfigurasiya edəcəyik. Yəni, artıq trunk portun və access portun nə olduğunu bildik. Bu portlar server və user-ə gedən portlar access port kimi konfigurasiya olunacaq. FortiGate-ə gedən port isə trunk port kimi. Switch-imizə qoşulaq. Bu arada switch-ə qoşulmaq üçün mən indi labda olduğuna görə üstünə tıklayıb rahat qoşula bilirəm. Normalda bayaq göstərdiyim kimi konsol kabli ilə qoşulmaq olar. Cisco switch-lərin də konsol portu olur. Şəkildən göstərim. Gördüyünüz kimi, konsol portun iki forması olur. Bir o EC45 başlığı ilə olan, bir də mikro USB girişi ilə olan.
Qoşulduqdan sonra biz komandalarımızı verə bilərik. Enable modu daxil oluruq. Configuration modu daxil oluruq. Olan 10. Name server. Olan 60. Name user. End. Show olan 1. Gördüyünüz kimi planlarımız yaratıldı. Bulan 10 server planı və bulan 60 user planı. İndi isə bizə yerdə qalan şey portları planlara daxil etməkdir. 00 user planı olacaq. Interface cavabı təzəmin 00. Service port mode access. Birinci access port kimi konfigürasiya edirəm. Sonra service port access bulan 60. Sonra isə 60-cı bulanı əlavə edirəm. Interface gigabit 01 01 isə serverə getdiyi üçün server planı olacaq. Hazırdır. Exit deyib moddan çıxdım. Planların yerinə siyahısına baxıram. Bu dəfə gördüyümüz kimi plan 10 qarşısında 01 portu var. Plan user planın qarşısında isə 00 portu var. Yəni bunlar artıq əlavə olunub. İndi isə bir-bir portunu trunk kimi konfigurasiya etmək lazımdır. Bir-birə daxil oluruq. Interface, cavabı təzənləyir. 1.1 Swiss port mod trunk deyil bu dəfə. Cisco servislərdə trunk kimi konfigurasiya etmək üçün birinci encapsulation modu .1Q-ya çevirmək lazımdır. Sonra Swiss port mod trunk deyirik. Bu iki komanda Swiss port trunk encapsulation .1Q və Swiss port mod trunk. Bu iki komanda ilə portu trunk kimi konfigurasiya edə bilərik. İndi artıq bu bizim PC server plan, user planındadır və DHCP serverimiz də var. Artıq bu PC-yə gəlib. Mən bura static IP vermişdim. O static IP-ni dəyişib DHCP ilə DHCP kimi konfigurasiya edəcəm və mənim kompüterim avtomatik IP almalıdır. Hamısını avtomatika qoyuram. OK dedim. İndi isə IP almağını gözləyirəm. Status. Artıq aldı IP. 10.10.60.50 IP-sini alıb gördüyümüz kimi. Bu nəyə bildirir? Bu deməkdir ki, biz 10.10.60.50-dən 10.10.60.240-a qədər vermişdik DHCP pulu. Və gördüyümüz kimi IP-ni də həmin aralıqdan aldı. Və burada lease time var. Lease time yəni ki, IP-ni aldığımız müddət. Gördüyünüz kimi yanvarın 24-dən saat 6.35-dən saat yanvarın 22-si 25-i saat 6.35-ə. Yəni tam bir gün eləyir. Yəni biz list time orada bir gün verməyimizi buradan da görə bilərik. Hoş qaldı DNS serverlərə. Bunları da oradan konfigurasiya edə bilərik ki hansısa başqa DNS serveri versin. Bu avtomatik FortiGate DNS serverini verir. Amma domain kontrollər olan yerlərdə haradasa Windows server qrup varsa burada biz domain kontrollerinin IP'sini yazmalıyıq. O IP'ni haradan dəyişmək lazımdır, onu da göstərim sizə. IP'sini yazırıq buradan. Bu dəfə 192.168.1.1 yox. 10.10.61 yazacağım. Mən bu interfeysdə yaddan çıxıb ping-ə və HTTPS trafikinə icazə vermək. Sizin də əgər belə yadınızdan çıxsa nəyəsə, nə edə bilərsiniz? Yenidən kompüterinizi burada management porta əlavə edib, qoşub, həmin subnetdən vasitəsilə konfigurasiya edə bilərsiniz. Mən burada nə edəcəm? Mən indi bunu komandayla yazacağım.
Məndə portları dəyişmək üçün yenidən söndürüb yandırmaq lazımdır bu cihazları. Labda olduğum üçün bu belədir. Yəni sadəcə proqramın bir limitidir. Siz amma buradan komandaya qoşulub nəsə edəməyinizə ehtiyac yoxdur da. Passport vasitəsilə yenə əvvəlki management porta qoşulub, bu management porta qoşulub yadınızdan çıxan dəyişikliklər edə bilərsiniz. Gördüyünüz kimi pingə icazə verən kimi açıldı. Login parolu yazıb daxil oluram. Tutalım ki, istəyirəm userdəki subnetlərə DNS serveri başqa IP verim də. DHCP serveri DNS serverin IP-sini başqa IP olaraq paylasın. Network, interface. Bizim vanlarımız bu LAN'ın altındaydı. User'e daxil olduq. DHCP bölməsində DHCP server bölməsində gördüyünüz kimi DNS server var. CMS sistem DNS'dir bu dəqiqə bu. Yəni ki, FortiGate'in öz DNS'ləri. Specify eləyib buradan. Üstəcəl işarəsində basıb istədiyimiz DNS serveri əlavə eləsək, sonrası ok desək, bu alınacaq. Sadəcə göstərmək üçün orada daxil oldum. Okey, bizim indi nə yoxlayaq? Biz userimiz buradan IP aldı. Burada serverimiz avtomatik IP almayacaq, çünki server planında biz DHCP serveri konfigurasiya eləmədik. Serverimizə özümüz biz IP-ni verək. Bizim server hesabiyyətimiz nə idi? 10, 10, 10, 0. Buna bir IP verək həmin subnetdən. Misal üçün olsun 10, 10, 10, 5 olsun tutalım ki. Subnet master 24. İndi isə bu userdən mən serverə ping atacağım. Görək bunlar arasında əlaqə var yoxsa yox. Mən orada polislərdə əlaqə akses verdiyim üçün bunlar arasında əlaqə olmalıdır. Ping 10, 10, 15. Biraz geçiş etdi, amma gördüyünüz kimi əlaqə var. Burada labdan qaynaqlı olaraq nəyəsə görə ping biraz gecikir, amma əsas məsələ odur ki, əlaqə var. Buradan da öz userimizə ping ataq. Onun da IP-si 10-10-60-50 idi. DHCP vasitəsindən aldığı IP. Mən burada gateway qeyd etməmişəm deyə başqa subnetə ping ata bilmirəm. Bir saniyə. Gördüyünüz kimi bizim server planından da user planına ping atma olur. Yəni əlaqə var, subnet arası əlaqə var. Sonraki mərhələdə biz bu switch-ə management IP verməliyik əslində. Çünki gələn dəfə biz VPN vasitəsilə bu organizasiyaya qoşulanda switch-i idarə etmək üçün IP verək. Switch üçün baxacağım, əgər səhvət Vüqar bəyin dəstəri olmalıdır, onları qrup atacaq, onlardan baxıb yararlana bilərsiniz. Yəni, switch-ə management IP vermək falan oradan baxıb öyrənə bilərsiniz.
Sadece indi dersin bir bütün olmaq üçün FortiGate ilə yanaşı Swift-də konfigurasiya elədim ki beyninizdə tam olaraq otursun, Son olaraq isə biz FortiGate-in One portunu necə konfigurasiya eləmək olduğumuzu göstərəcəm. Yəni bu port 4-dür. Hansı ki service provider-dan gələn xətt buna qoşulub. Daxil oluruq yenə FortiGate-imizə. İnterfeyslərə gəldik. Port 4-ü seçirəm. Bu port 4 olmayıb, port üstü ola bilər. Onun heç bir fərqi yoxdur. Sadəcə mən özüm belə seçmişəm ki, provider-dan gələn xətti port 4-ə taxım. Buradan birinci ilk öncə rolu seçməliyik, van kimi. Alias yerinə van yazaq ki, baxan adam həmən başa düşsün ki, bu van portudur. Burada administrative access-də HTTPS falan hər şey bağlı olmalıdır. Çünki bu van portudur. Bu kənardan həklənmələrə qarşı olaraq bunlar hamısı bağlı olmalıdır. Biz istəmərik də yəqin ki, kənardan kimsə bizim public IP-mizi yazıb firewall-umuza qoşula bilsin. Ən azından paralı bir məsələ belə onun interfeysi açılsa belə risk təşkil edir. IP adresə qaldıqda isə burada provider bizə bu IP-ni verəcək. Bu public IP olacaq. Provider-imizə təyin edədiyi IP. Biz indi labda olduğu üçün mən bura şey yazacağım. Private IP yazacağım. Normalde burada WAN IP'si olmalıdır. Statik qoşulmada bu belə olur da, yəni PPO ilə qoşulmada bəs necə olur? Gördüyünüz kimi burada PPO seçimi yoxdur. Başqa bir komanda var. Komandaların vasitəsilə həmin komandanı verəndən sonra burada PPO seçimi də gəlir. Sadəcə o biraz advanced şey olduğuna görə onu göstərmirəm. Qabağınıza çıxarsa onu araşdırıb öyrənə bilərsiniz. Bu tam ki static IP konfigurasiyasıdır. WAN IP'sini yazdım bura. Rolu WAN seçdim. Başqa burada heç nə etmirik. Başqa OK deyirik. İndi isə nə etməliyik? Biz user VLAN-ın və server VLAN-ın internetə çıxmaq üçün yenə rol yazmalıyıq, policy yazmalıyıq. Yenə bu policy-lərə daxil oluruq. Firewall policy deyirik. Create new deyirik. Ad olsun user to tam ki internet. Yəni internetə çıxış üçün quruldu. Incoming interface olacaq əlbəttə ki user. Outgoing interface olacaq əlbəttə ki van. Gördüyünüz kimi policy yazanda da bizim bu aliasa van yazmalı bizə çox kömək olur. Burada həmin tanıyırıq portu. Source olacaq user. Yəni bu user adres, user subnetindən trafik gedəcək. Destination olacaq all. Çünki biz bilmirik də internetdəki bütün IP-lərə çıxış olsun. Service all. Bu qədər. Burada biz bayaq subnetlər arası polislərdən NAT bağlı idi. Burada isə NAT açıq olmalıdır. Çünki bizim private IP-miz public IP-yə çevrilməlidir. OK deyirik. Bu qədər. User to internet policy yazdığında userlərimiz bizim internetə çıxışı olmalıdır. Gördüyünüz kimi userdən serverə yazdığımız policy də NAT bağlıdır. İstədim bunu bir daha göstərim. NAT bağlıdır. Planlar arası olan policylər NAT bağlı olmalıdır. Daxildən internetə çıxış üçün olan policylər isə NAT açıq olmalıdır. İndi bizim bu kompüterimiz özü user VLAN-da olduğu üçün bizim internetə çıxışımız artıq olmalıdır. Ping 8888 Google IP-sinə ping atsaq ping getmədi. Nəyə görə? Ping nəyə görə getmədi? Çünki biz FortiGate-də bir şey unutmuşuq. Routing məsələsini. Bizim FortiGate bilmir ki, 8-8-ə məsələn Google-a getmək üçün hansı router istifadə etmək lazımdır. Bunun üçün network-ə daxil oluruq. Static routes bölməsi var.
Sovetlər arası əlaqələr üçün root yazmaya ehtiyac yoxdur, amma internetə çıxış üçün biz root yazmalıyıq. Destination. Bu olduğu kimi qalır. Bu bütün destinasiyalar deməkdir. Yəni 0000 subnetmaskda 0. Gateway adres isə bu gateway adresi mən burada private IP yazıram. Bu mənim yenə də labımla bağlı olan bir şeydir. Sizdə bu gateway adres bunu da provider verəcək və bu da providerin IP-si olacaq və public IP olacaq. İnterfeysi yazıram. Yəni ki, bu hansı interfeysdədir? Təbii ki, WAN interfeysindən çıxacaq. OK dedim. Artıq bizim PC-nin internetə çıxışı olmalıdır. Gördüyünüz kimi PC internetə çıxış edə bilir. Bu qədər bizim internetə çıxışımız da artıq hazırdır. Topologiyamız da bu şəkildədir. Məncə hər şeyi əhatə olaraq göstərdim. Bu qədər. Sağ olun, gələn dərslərə qədər.